Bəlkə də tamaşaçılar indi təəccüblənəcək ki, niyə məhz burdan başladıq? Adətən biz işlə başlayırıq, tam başqa bir ablahava ilə salamlaşırıq. Cümənin xeyirli olsun deyirik, gününüz uğurlu olsun deyirik. Çünki cümə günü inandırım ki, sizi heç mənə xoş olmadı. Belə burada baş verən bu vəziyyət, burada baş verən o hadisələr. Yəni, bilirsiniz, mən həmişə deyirəm ki, insan düşdüyü yerdə bir mühitə baxar. Oradakı ətrafa diqqətlə nəzər yetirər. Oradakı insanları yaxşı tanıyar və sonradan o abu havaya uyğun addımını atar. Bu çox önəmlidir. Elə deyilmi, Elmirə xanım? Bəli. Çox önəmlidir. Ola bilər ki, biz hamımız elə bir məclisdə ola bilərik ki, bəli, orada hamımız bir-birimizi tanıyırıq və çox sərbəst şəkildə orada hərəkət edə bilərik. Ola bilər ki, biz sadəcə oturub kənardan izləyə bilərik. Yəni, məndə olur, elə. Elə bir abu-havaya düşürəm məclisə ki, hamı bilir. Ay, Nətanə, dur da sən ki, şənsən, nə bilim, oynayansan, deyirəm, mən yerimi bilirəm harada nə edirəm. İnsan yerini bilməlidir. İnsan bilməlidir harada nə edə. Yerini bilmədirsə, deməli, sən həyatda tutduğun mövqeyi ümumiyyətlə, belə deyək də, ayırt edə bilməyəcəksiniz. Niyə belə deyirəm? Çünki cümə günü burada xoşa gəlməz anlar yaşandı Aksana. Aksana çox güclü iştirakçı idi. Çox güclü iştirakçı idi. Amma elə nüanslar oldu ki, qızlarımın burada mübahisəsi, yəni bizdə dəfələrlə olub, deyir, əzizim əzizdir, tərbiyəsi ondan əzizdir. Əstəğfurullah, mən heç kimə tərbiyəsiz də deməyə ixtiyarım yoxdur. Amma elə şeylər var ki, bu bizim verilişdən, belə deyək də, kənara çıxmış olanda təhqirdir, nə bilim, üzr istəyirəm, söyüşlərdir, nədir, bu qətiyyən olmaz. Mən həmişə deyirdim, qızlar, İşinizə görə bir-birinizə burada qiymət verin, mübahisə edin. Amma şəxsiyyətə gəlincə, ailə, övlad bunlar qalır kənarda. Onlar bizim üçün çox önəmlidir, çox yüksəkdədir. İndi tamaşaçılar deyəcək ki, ay aman, niyə belə oldu? Bəli, vəziyyət belə gətirdi ki, elə şeylər baş verdi ki, biz Aksana ilə vidalaşmalı olduq. Yenə deyirəm, çox güclü qız idi, yəni bir iştirakçı olaraq. Amma bilirsiniz, İki qız arasında baş verən elə nüanslar var ki, biz onları göstərə bilmirik sizə. Ona görə də biz komanda olaraq, rəhbərlik olaraq, Soy Production ATV kanalı olaraq, yəni belə qərara gəlindi ki, Aksana bu yarışdan uzaqlaşdırılır. Əslində, düz finalın, belə deyək də, ortasında idi. Hətta mən onu qalib də görürdüm, çox güclü iştirakçı olduğu üçün. Belə yarandı, belə yarandı. Özündən irəli gəldi. Yəni, insan harada olur olsun özünü idarə eləməyi bacarmalıdır. Artıq əskik danışmaq, tanımadığın insanlarla yeri olmayan zarafat eləmək, söz atmaq, nəsə təhqirə keçmək, bu düzgün deyil. Sən axı bilmirsən, sən bunu desən qabaqdakı nə deyəcək? Bəli. İnsan onu gözləməlidir həmişə. Bu adam, mən şəxsən, Çox xətrimə dəydi, burada mən oturmuşam, siz oturmuşsunuz, heç nə də olmasa biz yaşca ondan kifayət qədər böyük. Sən icazəsiz bir şeysiz, arxanı çövür bizə, çıx get. Sonra da icazəsiz, filansız, gəl otur. İstədiyin vaxt gedərsən, istədiyin vaxt gələrsən, kefin nə istəyir eləyərsən. Olmaz, elə şey olmaz. Bu verilişi ona görə xalq arasında sevilir ki, burada hörmət var, burada tərbiyə var, burada qızların hamısı özünü idarə eləməyi bacarırlar. Elin gözü tərəzidir. Onlar hiss eləsələr ki, burada nəsə şuluqluqlar var, indi çoxdan dastan olmuşdur dillərə. Hamı deyir ki, halal olsun. O qızlara deyir, hər şeyi öyrədirsiniz, amma başqa söz demirlər. Biz də çalışırıq onu qoruyaq. O əxlağı qoruyaq, o tərbiyəni qoruyaq, insanlara hörməti qoruyaq. Bircə onu öyrətmirik, insanlara hörməti də öyrədirik. Mən heç nə deyə bilmərəm. O gəlsəydi, burada olsaydı da, ona yaylıq çatırdı. Bəli. İşinə görə. Amma... Elədiyi hərəkətlərə görə mən onun bütün yaylıqlarını geri götürəcəkdim. Yəni,
belə hesab eləyirəm ki, Aksana bugündən verilişə daxil ola bilməz. Vəssalam, bu qədər. Təşəkkür edirəm və beləliklə, cümə günü Elmira xanım görülən işlərə görə də elə bir vəziyyət alındı ki, heç qızların işini də qiymətləndirmədi. Nəzərə alasaq ki, artıq bugün həftənin birinci günüdür və artıq finaldasınız qızlar, Gülşən və Aygün, təbrik edirəm sizi. Lövhəmiz yeniləcək. Cümə günü görülən işlərə görə, indi bilməm, Elmira xanım dəyərmi? Amma çünki elə bir vəziyyət yarandı ki, heç... Onsuz da sıfırdan başlayırıq bugünə. Yox, bilirəm. Heç olmasa elədikləri işlərin qüsurlarını deməliyəm. Buyurun, deyək. Səndə pomidor yumurta alınmamışdı. Sən qayğanaq eləmişdin. Düzdür. Səndə yaxşı idi. Aygün, yaxşı idi, xoşuma gəldi. Toyuğu eləyə bilməmişdim. Bilməmişdim. Dəxli yoxdur. Eləyə bilməmişdim. Düzdür. Sənin deməli orada nəyə qalır? Bir dənə rəf yığmaq. Düzdür mü, qızım? Bu sənin qüsurun. Səndə də demək olar ki, salatın da pis deyildi. Yəni onların ikisini mən mətbəx sayıram. Mətbəxdə yaxşı idi. Amma rəfdə səndə də ya gözəl qatlamamışdın, səliqəli deyildi, necə lazımdı, elə deyildi. Bir də töyüq doğramışdım. Mən belə hesab eləyirəm ki, üç işdən ikisini eləmişsən. Buyur. Bu cümə gününün yəni yaylığıdır. Sadəcə bir daha xatırladım ki, cümə günü burada baş verən anlaşılmazlıq bizi verilişi, yəni yaylığı yarımçıq dayandırmağa məcbur etdi və mən elan etdim ki, bazar ertəsi məhz buradan başlayacaq. Belə, əlavəniz varmı Elmira xanım? Xeyr. Təşəkkür edirəm sizə. Qızlar, sizi təbrik edirəm. İndi lövhədə təzdən sıfırlanacaq yaylıqlar və hər ikinizin yarışı, bax, elə bu andan, bu saniyədən sonra başlayır. Verilişimizin baş sponsoru, Patron Günə Baxan Tumları, hər birinizi salamlayıram. Bako Elektroniksdir və bilirsiniz ki, Bakının müxtəlif yerlərində, ümumiyyətlə, müxtəlif ölkəmizin harasına gediriksə, Bako Elektroniksin o gözəl texnikalarına, məişət avadanlıqlarına, mebellərinə, nə bilim, ev dəstlərinə, əməlli başda cehiz otağıdır. Amma cehiz aləmi biri də Karacadadır. Bilirsiniz ki, bizim qızlarımızla öz hədiyələrini paylaşır. Mebelimizdəki hazırdır da, gözləyir, indi bilmirəm, Gülşəngilə gedəcək, Aygüngilə gedəcək. Bircə onu bilirəm ki, indi mən də durub gedirəm və start veririk 5 gəlinə. Beləliklə, siz birazdana baxın, nələr olacaq, hamısını görəcəksiniz. Hər vaxtınız xeyirli olsun Azad Azərbaycanın Gözəl İnsanlar ATV kanalı və Soy Production-ın birgə məhsul olar artıq 4-cü ilə keçir. Elə bu münasibətlə həm özümü təbrik edirəm, həm komandamızı, həm siz tamaşaçıları. Çünki verilişi qoruyub saxlamaq, onu ildən ilə ötürmək çox çətindir. Ona görə də çətin işin öhdəsindən gələndə insan həqiqətən də sevinir ki, bunu bacardım. Elə isə görə bu qızlarımız nə bacarır? Baxaq. Beş gəlinə baxın və görün ki, nələr baş verdi. Beş gəlində final həftəsi. Babang! Sirlərlə dolu beş gəli. Qızların cehiz uğrunda mübarizəsi. Kim layiqdir o qazansın? Dayınananın iradları. Kələ, kötü, ağzı açılır. Niyə belə eləyirsiniz, ay bana? Mətanətin rəyi. Bu verilişdə bata da bilərsiniz, çıxa da bilərsiniz. Bütün bunlar bugün. Beş gəlində. Mütləq baxın. Qızlar, nə inirsiniz? Yaxşılıqdır. Yaxşılıq, salamatçılıq. Sizdə salamatçılıqdır, bizdə də yaxşılıqdır. Mən də selfie edirəm. Gəlin, bir yerdə edək. Gəlin, gəlin, gəlin. Gəlin bir yerdə, gəl bura. Hadi başımı belə elə də, buyur. Biz yaxşıyıq. Bizdə ümumi əhval ruhiyyəmiz çox yaxşıdır. Niyə? Çünki final həftəsindəyik və qızlarla bu final həftəsi çox işlər görməyə çalışırıq. Çünki, bilirsiniz, cehizə çox az qalıb, çox az. Cümə günü
Bu xanımların ikisi də artıq qalibdir. Karacadan ikisi hədiyə qazanacaq. Baku Elektronikstən hədiyə olacaq. Baş sponsorumuz da, digər baş sponsorumuz da Patrondakı heçdə, həmişə daim yanımızdadır. Və mebelimiz, mebelimiz də bizim evdəndir. Eviniz haradadır? Sumqayıt şəhəri, Naxçıvan qəsəbəsi. Bakı Sumqayıt yolunun 7-ci kilometrliyində yeri gəlmişkən yerləşir bizim ev, mebel şəhəri. Sizin eviniz haradadır? Batanda. O da elə də uzaq bir məsafə deyil. Yəni, Sumqayıta da gedə bilərik. Batandaqda da gələ bilər. Bu verilişdə bata da bilərsiniz, çıxa da bilərsiniz. Baxır o sizin fərasətinizə. Qızlar, fərasət demişkən, bax, bu işdə yaman fərasət tələb edir. Söhbət nədən gedir? Şalımı ver. Çadramı sallam başıma, üz gözümü bəzərəm, gedib sənə qız axtarıb, hər tərəfi gəzərəm. Deməli belə, kök və alma şirəsi çəkəcəksiniz. Dədə-baba qaydasıyla. Yəni, əvvəllər şirə çəkən yox idi. Yeri gəlmişkən, bak, o elektronikdə elə gözəl şirə çəkənlər var. Yəni, münasib qiymətə. Deyim də sizə, ucuzdan başlayır ta ki, o, belə deyək də, pik nöqtəyə. Pik nöqtə nələdir, qorxmayın. Yəni, o qədər iş görmək olar ki, o şirə çəkməklə, həmin o avadanlıqla, həmin o qurğu ilə. Odur ki, gedin, bak, o elektroniksə. Bizdə vəziyyət necədir, qızlar? Sürtkəcin iri gözündən keçirmək şərti ilə əlbəttə müəyyən vaxt veriləcək sizə. Bir dənə kök, bir dənə alma. Bir dənə kök, bir dənə alma. Nəzərinizdə saxlayın. Kökün şirəsini çəkmək çox çətindir. Almada şirə daha çox olur. Ay, burada götürüb bir kök, iki alma çəksəz, yarışı ilə buradaca tərk edəcəksiniz. Nəzarət olunacaq, iki nəfərsiz, sonra çəkəcəyik, ölçəcəyik, biçəcəyik və son nəticəyə gələcəyik. Buradan da ki, bu marlalardan, cunalardan sıxacıyıq. Elə sıxın ki, əvvəl çəkin, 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 bir dənə o, bir dənə o, son anda başlayın sıxmağa, son anda başlayın çıxmağa. Məsəl üçün, köşü bunu almamına, köşü bunu almamına. Qızım, xeyir, niyə ki? Hamısını bir-birinin içində elə, nə fərqi var? Onsa da hamısı bir şeydir də, durub onun sayısı deyiləm ki. Biz ümumi şirəni çəkəcəyik. Neçə dənə almaq, neçə dənə kök sərf etdiyi yox. Hərəsindən bir dənə, bir dənə kök. Bir dənə kök, bir dənə alma. Çünki almanı, bəli, ona biz nəzarət edəcəyik. Anlada bildim, oldu. Elə isə mən vaxtı tənzimliyim. Həmişə biz bu yarışa haradasa 6-7 dəqiqə belə vaxt veririk. Olsun 6 dəqiqə. Elə isə getdik. Ehtiyatda olun, əllərinizi sürtkəcdən keçirməyin. Ay, əlim yaralandı, ay, əlimdən qan axdı. Barmaqlarımı doğradım, belə şey olmazsın. Aha, evdə o vaxt analar belə eləyirdi. Körpə uşaqlara şirə çəkmək üçün, hə? Belə sürtkəcdən keçirirdilər, marladan sıxırdılar. İndi eləmirlər, eləmirlər. Eləyirəm mən, Mətən xan. Bundan eləyirsən. Bəli, bəli. Niyə indi eləyirsən? Körpə vaxtında eləmişəm, yəni bələkdən çıxan moment, onu həkim, yəni şeylə yox, aparatla yox, ancaq damcı-damcı veririk də, ona görə bax belə. Dedi, aparatla eləmə. Bəli, bəli, çünki bir də günə artılır da, bugün bir damcı, səhər iki damcı, biri gün üç damcı, elə-elə artıldı. Bir damcı, bir damcı ilə nə olacaq uşağa? Çox verməkdə olmaz axı. Neçə, nə qədərliyidir? Mədə örgəşməlidir. Ən azından, uşaq 4-cü ayından mən başlamışam. Mən belə başa düşdüm, bir damcı ona vermişsən, qalanında çəhnizəm başıma, eləmi? Hər şey ola bilər. Vaxtımız gedir, artıq bir dəqiqəni yekunlaşdırdıq, ikinci dəqiqənin 20-ci saniyəsindəyik. Çəkirik, çəkirik. Nə dəqiqə verdin? 7 dəqiqə. 5 dəqiqə. Nə qədər? 5 dəqiqə verdin. 5 dəqiqə deyirdin. 6 dəqiqə verdin. 6 dəqiqə. Sən yaddaşın, çoxlu meyvə ye. Dəqiqə başqa ye, dedi fikrim. Necə yalnız sənin fikrin başqa yerdədir? Mən fikrim elə burada almanın və 5 tamaşaçılarının yanındadır. Sənin fikrin haradadır?
Hə! Saxlayın. Vaxtı dondururam, bir dəqiqə. Saxlayın. Saxlayın. 4 dəqiqədə dayandırıram. 34 dəqiqədə verərəm sizə. Anlat görüm, nə var? Yox, təzə heç bir... Bir başqasan bu gecə! Yox, təzə başqa heç bir xəbər yoxdur. Var, hə? Yox, yoxdur xəbər, yoxdur. Sadəcə olaraq, biraz mən ümumiyyətcə, beləyəm. İş gördüyüm yerdə bir də fikirə dağılmaq. Xeyr, sən mətanəti allada bilmərsən. Üzü mətanət deyirlər mənə. Sənin gözlərində bir işıltı var. Sənin gözlərində bir parıltı var. Nasıl oluyor? Açıqla burdan. Yox, yox, heç bir şey yox. Var, yox. Dan-da-da-dan-dan-da-dan. Həqiqətən heç bir şey yox, sadəcə olaraq. Deyirlər ki, toy olacaq. Dan-dan-dan-dan-dan-dan-dan. Bizim Gülşən gəlin olacaq. Gəlin olacaq. Babam-bam-bam-bam-bam-bam-bam. Həqiqətən də. Bəs nəvədə toy olacaq. İnşallah. Bəs nəvədə, nəvədə toy olacaq. Olanda söz verirəm, sizin kollektivin hamısını dəvət eləyəcəm. Lazım deyil, kollektiv toya getmir. Onların adından mən pulu yığıram, qoyuram konvertin adına. Gəlirəm, bir dənə də oynayıb çıxıram. Amma yox. Nəsə var. Yox, hələ ki, heç nə yoxdur. Sadəcə olaraq, mən ümumiyyətcə beləyəm. Gözlənilir. Gözlənilir, hər Nasıl da oluyor? Hele böyle danışmıyorum ya Türkçe. Nasıl da oluyor? Ve gitti dördüncü. Dəqiqəmiz artık gedir. Ve bizim vaxtımız vah, vah, vah. 6 dəqiqə, artıq heç nə çəkmirsiniz və son 1 dəqiqəni sizə verirəm o şirəni sıxmağa. Beləliklə, stop deyirək. Belə, qızlar, oğlanlar, belə. Vəziyyət budur. Hissə-hissə, mən buradan bu dəqiqə bir vedrə şirə çıxararam. Hə, mənim gücüm çatmadı. Gücün çatmadı. Hissə-hissə. Hissə-hissə, hə. Aa, elə boşaldırıq. Çünki dünyasında o qədər şeyi sıxa bilməz. Çırılacaq, töküləcək hamısı onun üçün. İndi gör nə qədər Sıxmaq olar. Elə, elə, elə. Cəld olun. Hoppa! Beləliklə, biz sıxa-sıxda, siz baxa-baxda davam edirik. Beş gəlində kim daha çox şirə çəkdi? Bax. Hə. Niyə çəkə bilmədin? Niyə çəkəmədin? Baxam, qəşəy sual verir. Niyə alınmadı? O qədər də gücüm yoxdur qolumda. Gücünüz yoxdur. Belə, biz baxaq, 400 qram, 400 qram bizim Gülşəndə ondan 105. 500 qram, 100 qram da artıq bizim Aygündə, Aygündədir. Deməli, 100 qram artığız çəkdi şirəni, əslində çətindir, düzdür? Çox çətindir. Yer kökünün, dedim axı şirəsini, indiki özdə yer kökülər, bilmirəm bu... Yerdəndi, kökdəndi, bilmirəm, şirələri niyə yoxdur bu yer kökünün, amma alma çox gözəl idi. Bu, hara almasıdır görəsən? Alma çox sulandı. Quba almasıdır, çox qəşəng almaydı, şirəli almaydı. Ona görə də onun hesabına Aygün 100 qram artıq etdi. Neynək, bacardız. Deyim ki, eləyə bilmədin, yox, bacardın. Çünki zəhmət tələb edən bir işdir. Odur ki, bəli, iş demişkən, bu işimizi də beləcə yekunlaşdırdıq. Babank, sirlərlə dolu beş gəlin, sirli mətbəx, sirli aşbaz, bilmirəm aşbaz deyim, bilmirəm şirniyyatçı deyim, çünki bu insanın barmaqları sirlidir, çünki sirdən gəlib. Bəli, sir şirniyyat evindən, həm də Nərimanov filialında. Nərimanov, deməli, metrosunun harasındadır o, ha tərəfindədir. Necə yerləşir, bilmirsən dəqiq? Dəqiq bilirəm, deyərəm. İlk öncə sizlər salamlayıram. Mansur bizim qonağımızdır. Mansur bizim qonağımız deyilir. Mansur bizim evimizin, eşiyimizin yarı yaraşığıdır. Və doğrudan da əl qabiliyyəti mükəmməl olan bir insan. Xoş gəlmişsən, əzim. Təşəkkür edirəm sizə. Siz mənə dəvət ediniz bugünkü gün bura. Təşəkkürümü bildirirəm.
Mən də bizi izləyən tamaşaçılarımı salamlayıram. Can, xoş oldu. Bugün sizin qarşınıza gəlmişəm. Çox gözəl, sevdiyiniz bir təyəmlan. Yağda pirajkinə gələdim. Pirajki! Bəli. Sirrə qaldıqda isə Sir Şirniyyət evi Nərmanov filialında yerləşir. Aha, Nərmanov filialı hardadır? Bəli, hardadır? Saatlı bina deyilən yeri var. Aa, çox yaxşı tanımlandı bir yerdir. Saatlı bina ilə demək olar ki, üzbəyüz. Onun əks istiqamətinə baxanda, sağ tərəfə baxanda, orada Sir Şirniyyət evi yerləşir. Kompasla gələcəm ora. Saat demişkən, saatlı bina demişkən, saat neçədə neçəyə kimi fəaliyyət göstərir sizin Şirniyyət evi? 7-24 saat. Yalan duyuruyor. Bəli, bəli, bəli. Sizin xidmətinizdədir. Ne güzel. Yaxınlaşa bilərsiniz. Bütün istənilən təyamlar, şirniyyatlar. Əslində, mən Şəlalə xanıma təşəkkür etmək istəyirəm. Öpürəm onun gözəl o yanaqlarından. Çünki Şəlalə xanım özü peşəkar xanımdır və peşəkarlarla çalışmağı sevir və biz də onlardan yararlanırıq. Çünki bu cür insanlar bura gələndə qızlarımız çox şey öyrənir. Oh, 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 pirajki deyil, birbaşa sizin gözəlliyinə baxın. Bu acıyıb. Ay, mama, ətrinə baxın xəmirin. Bax, belə vur. Ay, pambıqdır. Belə olma. Ay, ay, bu nə xəmirdir, bu nə gözəllikdir. Şəkər niyə vurulmalıdır, qızımız soruşur. Mən deyirəm, ümumiyyətlə, tez gəlsin deyə. Bəli, bəli, tez mayalansın deyə. Mayalansın. Çox yaxşı mayalansın deyə. Şəkər tozundan istifadə edirik. Azacıq, azacıq. Başlayaq. Undum, pirajki olmuşam. Şəkərlə yoğrulmuşam, mayalanıb, getdik. Bu sənin içliyindir, hə? Burada nədir? Baxın, nə göz... Ay, Allah Allah! Nə gözəl içlikdir. Sarı kök də əlavə etmirsəm. Bəli, bəli. Ay, qızlar, baxın ətrinə bunun, nə gözəldir. Özdə baxın, necə qəşən yumuşaqdır. Hədə içlik evdə xanımlar bilir, püredir, ona duzdur, istiyordur, keşni işiyyudur. Papaqdır, qovrulmuş soğandır, yağda qovrulmuş soğandır. Əlavə olunur üzərinə. Pul biber, qara istiyod, duz, sarı kök və doğranmış, xırda-xırda doğranmış şüyüd. Şüyüd? Bəli, bəli. Ay, lap yaxşı. Qızlar, hə, xəmir yoğurmuşsunuz. Götürürük, tərkibinə aiddir bizdə. Maya nə qədər eləməlidir? Bir çay qaşığı şəkər tozu. Bir çay qaşığı şəkər tozu, maya nə qədər qatdın? Haradasa bir çay qaşığı şəkər tozu. Bir çay qaşığı ilə ora əlavə edirik. Bəli, bəli, bəli. Elədir. Bir çay qaşığı, ala, yanındadır şəkər tozu. Bir çay qaşığı şəkər tozu. Aha. Balaca qaşığla... Duz. Aha. Duz vurdum. Duz... Aha, bir dəqiqə. Zövqə görürüm. Bu nədir? Mayonezdir. Mayonez mütləq şəkildə vurulmalıdır. Bəli, bəli. Mən vururam, istifadə edirəm ona görə ki, çünki xəmirdə yəndə bir xüsusi bir dad təyəm və... Onun üçün əlavə edirəm mənə biz. Nə qədər vurmalıyıq, qədərini? Nə qədər? Mayonez nə qədər? Bir qaşıq elə. Bir xorək qaşığı əlavə etsək, bəs eləyək. Bir xorək qaşığı, iki dənə Əgər nəsə sualınız varsa, tortun kremi niyə belə oldu? Ay soğanı qovranda bu niyə belə oldu? İnstagram səhifən necədir? Mansur altdan bir xət Lətifov yazaraq. Mansur altdan bir xət Lətifov yazırsınız. Bəli, orada İnstagram səhifəmə daxil olaraq. Şəklin də belədir də, profildə eləmək belə. Bir dənə şəkil qoyacaq profilimə, özdə belə olsun, va belə. Gözlərim belə, qoxsunlar. Paylaşacağımız çox şey var. Bir 3-4 dənə götürüm, gem qapını döyüm, qonşuya da verim. Niyə də olmasın, hə? Necə istəyirsiniz? Paylaşacağımız çox şey var. Pirajkilər adətən, ümumiyyətlə, qolum qonşuyadır. Mən belə görmüşəm. Amma nə gözəldir, qızlar. Baxın,
Bax, yüngüllüyünə baxın. Deməli, piroşkinin içi bişib, xəmir deyil. Baxın, necə qəşəkdir. Dəndən, diş-diş dillər qaldı. Dadına baxaq görə. Yəni, bu resepti çeynəməyə ehtiyac yoxdur. Həqiqətən, ha. Buradan dişdirsən, oradan da gedir. İndi dişləmək demişkən, gedək görə kim çıxır qarşımıza. Qohum, qonşu, uşaqlar. Bilmək olmaz. Bir də gördün, həyat uşaqlar oynayır, hə? Gedək də, gəl mənimlə. Gəl. Əl işlərinə hətta biz qonşuya da təklif etdik, qonşuyla da bölüşdük. Çox gözəl idi. Elmira xanım, siz də baxdınız. Baxdım, baxdım. Çox gözəl idi. Çox. Çox, çox sağ olun. Nasıl, sağ olun. Sənin əl işini mən həmişə bəyənmişəm əslində. Amma bu piroşkini mən görməmişdim düzü. Çox gözəldi, əlinə sağ olun. Çox sağ olun. Siz sağ olun. Bizim tarlada çalışanların da əllərinə, canlarına sağlıq. Çünki pomidor sosu acılı. Deyirdim həmişə, bunu mən nəyinlə eləyim? Ya kartoşka qızardaq qəşəngə onunla belə, ya bilmirəm nə. Amma əsil, əsil belə piroşkinin malıymış bu. Bəli. Ay, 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 ay. Qoy bir belə eləyək. Nə gözəl. Belə, belə. Bunu pişirmək üçün insan nə qədər gərək əziyyət çəkə ki, bu... Başa gələ. Başa gələ. Aha, indi görək, başa gətirdilər, bildilərmi bizim qızlarımız? Of, ay qızlar. Görünüşü niyə belədir? Bax, Mansur usta pişirmişdi. Baxırdın, adamın üzünə gülürdü. Niyə belə, bax, kələ, kötür, ağzı açılır. Niyə belə eləyirsiniz, ay bala? Bax, gördünüz, gözünüzün qabağında xəmirinizə kömək elədi, ununuza kömək elədi, dəninizə kömək elədi. Hər şey elədi. Bura bax. Düz, niyə bükməyə bilmədilər ki, onlar nəyə düz eləmədilər? Ağzını düzgün bükmədilər də, sıxıb bağlamadılar. Bir də kartofunu da çox qoymuşdular. Mən sənə bir də bir şey deyim ki, xəmir sənin xəmirin kimi alınmadı. Bunlar tam şəkildə onu yoğurmadılar. Elə bildilər ki... Ondan da əlavə, siz bildiriz bayaqları. Kartoflar da sulu olubdur. Şey... Kündə. Kündəni, gəlmiş kündəni bir də təzədən yoğurmaq. Gəlmiş kündəni, qətiyyən yoğurmazlar. O çox bərbat çıxar. Belə. Sən qoy görək, bala. Nə oldu, ayırım, Raxan? İçinə keçməyib, istəyib. İçi xəmir qalıbdır, bax. Bax, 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 bax. Mansur usta, gör. Rezi kimi dartılmanla bilinmiş. Bura bax. O da nəydəndir, Vətənat xanım? Təzən kündəri kündələ məydəndir. Məsələn, Aygün deyir ki, mənim xəmirim gəlmədi. Özə duz da vurmamışsan, ey. Mən sizə bir şey bildirim, Vətənat xanım. Deməli, bütün xanımlarda bu proses baş verə bilər. Adətən xanım kartoşkanı deyir ki, normal şəkildə yiyəndə, tək yiyəndə duzlu gəldi. Heç vaxt ola bilməz. Çünki xəmir istər-istəməz onun duzunu çəkir. Mən bəyax sənin ayrıca içliyivə baxanda dedim, ay duzdu, duz, yoxdudur. Zəhər kimi. Amma piroşkidə yiyəndə... Çünki onu biz artıq tuturuq özümüz. Görürsən. Həm istiyotda, həm duzda eləməliyik ki, naçinkatsın. Yəni içinin... İçliyini, bəli. İçliyini eləməliyik ki, xəmirin içərisində qoyanda o bilinsin, az bilinsin. Çünki xəmir istər-istəməz çəkir. Təşəkkür edirəm. Əlavəniz var mı? Xeyr. Yoxdur. Qızlar, indi öz bişirdiyinizə də baxın, sonra elə bir-birinizlə müzakirə edin. İki nəfər qalmışsınız da, beş nəfər deyilsiniz ki, burada bir hoy-hoy salaq, hə? Nuşucan, təşəkkür edirəm hər birinizə. Elə hoy-hoy mən saldım ki, bu qədər vaxt keçib, hələ bunlar yolun yarısındadırlar. Mən o xoşuma gəlmədi. Sənin layiqin duzu yox deyə bu vaxtı. Məndə duzu vaxşı azdır, səndə də duzu yoxdur. Səndə istiyotu biraz azalanlar. Xəmir mənim, xəmir. O, şu qanım çünki də bu, yenə nazik düşüb bunlar.
Bu qalın düşüb mənə dəhşət. Kündələr biraz yekə idi deyən, içində alaçı belə qalmışdı. Güşəndə də yəni həmin qədər, yəni güşənə də verəcəyim qiymət hal-hazırda budur. İçini çox doldurmuşdum kartoşkası ilə. Əslində doldurmalı deyildim, normal etməli idim. Qalanları normal etdim. Aygündə də həmçinin xəmiri kündəsi qalın çıxdı, çiğ qalmışdı mənim peraşkim kimi, yəni pişirdiyim peraşki kimi. Amma belə normaldır, yenə də əlinə sağlıq Aygün, qiymətləndirirəm. Bu nə gözəllikdir. Ay, o qədər bəyəndim. Ölçüm olsaydı, bu dəqiqə qeyinərdim bunu. Elə bax, belə bir şeylə, çox qəşəngdir. Adi bir, belə deyək də, köhnə cins şalvardan, şalvardan. Biz neyiniyirik? Biraz baxırıq ki, orası-burası sürtülüb, rəngi gedib, o dəqiqə deyirik ki, bu lazım deyil, tulluyuruq. Ay, nə qəşəngdir. Qızlar, hə, Aygün? Xoşum gəlmiş. Evdə dedin, qızlarım üçün eləyərəm bunu. Bəli, qızlarım üçün eləyəcəm. Ümumiyyətlə, tikməsən belə. Yox, heç vaxt tikməmişim, yeni öyrənəcəksən. Öyrənmək heç vaxt gec deyil və bu işdə bizə həmişə pozitiv, güləriz və çox gözəl bir xanım. İnsanın insaniyyətliyi həmişə mənim üçün öndə olur. Tahirə xanım, necəsiz əzizim? Çox sağ olun. Yaxşı olun. Yaxşı hissəyirsiniz öz-özü? Bəli, bəli. Yaxşı hissəyir. İki qızımız qaldı, bəli. Beş qızdan amma gələcək sizin ateliyyə, mütləq şəkildə. Orada nələr var? Hər şey var. Məsələ, hər şey deyəndə nə var? Maşınlar var, tikmək var. Yəni, sırf ateliyyədir, yoxsa orada? Yox, sırf ateliyyədir. Sırf ateliyyədir, yəni salon, belə filan yoxdur. Yox, yox, ancaq ateliyyədir və ünvan haradadır bizdə? Əhmədlidən. Əhmədli. Bak, gəlirik Əhmədliyə. Əlbəttə, 5 xanımla birgə gedəcəyik. Belə, belə bir şey eləmişsən, deyirsən, adətən papaqsa tikmisən. Eləmişəm, amma belə sırf cins şalvardan yox, adi parçadan. Amma gör, necə gözəl alınıb. Tarıxan, bunu necə eləsə, bunu indi necə kəsəcəyik, baxın. Biz indi onu balaqların kəsəcəyik. Bu sənin şalvarında, qız. Yuxarısı qalacaq anasına şortik, bridge kimi, aşağısından da qızına bir yuxat kəsəcəyik. Deməli, yuxarı ana üçündür, aşağı balaqlar bala üçündür. Belədir, maraqlıdır. Belə, indi qızlar, baxın diqqətlə ki, nəyi necə eləyəcəksiniz, bu çox önəmlidir. Önəmlidir bizim üçün. Qızlar, deməli, nə eləyirik bilim? Tamaşaçılar da baxsın. Şalvarın balaq hissəsini kəsirik, balaqları. Yəni, ver mənə. Aha, balaq hissəni kəsirik. Bax, kəsdik. Bunu ucu götürdü. Ucu mənim, mamadır. Bu bir hissəsi. Ha. Ay, əla bir şeydir. Baxın, hətta artıq qırağının kantı hazırdır, hə? Hə, bu böyürlərdə qalacaq. Böyürlərində qalacaq. Böyürlərində qalacaq kantı. Mən bu tikiş işinə həvəsim yoxdur, amma başlasam, haa, əvvəli başda dərzi olaram. İnşallah. Tahirə xanımdan öyrənəcəm. İnşallah dərzi olarsınız. O yuxarı hissəsi olar yəqin ki, deyə o əlinizin bu tərəfi, sağ tərəfi. Bu oldu yuxarı hissə, bu oldu ət hissə. Əməli başda belə kloş alındı, belə gözəl bir şey alındı. İndi qızlar, bax bunu tikirsən, bax ucu gördün, belə hazır. Bax gördün, ucu oldu yufqa. Aynı qəşəngdir. Bax gördün, bu oldu yufqa. İndi sən bunu bununla tikirsən belə. İçərdən tikirsən, bunu da belə tikirsən. Hər iki qızımız artıq finaldadır Tahirə xanım və görək cehizi kim aparacaq? Əslində, hər ikisi cehiz aparacaq, amma bizim evdə mebel kimə qismət olacaq? Mən buradan salamlayıram, Hafiz müəllim başda olmaqla gözəl kollektiviniz var, gözəl insanlar çalışır sizinlə. Belə, Tahirə xanım, bunu nə qədər müddətə bişirmək deyəcəkdim? Pişirmək olar və sonra da dadına baxacaq. Nə qədər müddətə? 20 dəqiqə bəstəridir. Bəstəridir. Elə isə qızlar qoyun tam hazır olsun, inənizə. Saplamısan qızım Aygün sapını. Və salam. Təhvil al Tahirə xanımdan. Və beləliklə, vəziyyət necədir? Biz başlayaq. Aha. Bunu tikirsən, bir də bunu tikirsən. 20 dəqiqəniz getdi. Cezumunda yarışır bu gözəl xanımlar. Aygün və Gülşən finaldadır.
finaldadır. Gülşən, heç yatıb yuxuna girərdimi sən finala qədər gəlib çıxacaqsan? İnşallah, mən anama evdən çıxanda demişdim ki, mebel mənimdir. Amma Göyçəydə olanda biz, artıq sən Aksanaya da, Aygünə də xeyir dua verirdin, dedin ki, layiqli aparsın. Hər saniyənin bir hökmü var Tahirə xanım. Elə hadisələr baş verir ki, hər şeyi belə-belə alt-üst çevirir. Bax, belə bir şeylər də var. Mən əzəldən, Aygünlə bilir, əzəldən demişəm bura gələndən ki, kim layiqdir o qazansın, halal-halal xoş olsun. Mən belə baxıram. Ona görə suya, südə su qatdım. Südə su qatmadım, yumruğa aparmışdım. Ola bilsin, qala bilər su, amma... Qala bilsin. Vaxt verdik. Əslində, baxın, 20 dəqiqədən deməli, keçdik 23 dəqiqəyə. Stop deyirəm, niyə? 3 dəqiqədən bir böyük bir şey deyil. Nə demək istəyirəm? Niyə alınmadı səndən, mən sənə bu dəqiqə deyim? Başlığından səhv gətirmək deyil. Loru dildə anladıram sənə. Yemək pişirirsən, tutalım. Soğanı qoymuşsan artıq, yax soğan eləyirsən. Qapağını da bağlamışsan. Fikirləşmirsən ki, arada bir açım bunu qarışdırım, fikirləşirsən ki, görəsən mən stola hansı qab da verəcəm, başlayırsan qab-qaşıq axtarmağı. O da orada yanır. Sənə hətta Tahirə xanım da dedi ki, kəsdin, kənarlarına tikdin, keç ətəyinə. Sən isə burada bəzək axtarırsan. Bəzəyi də düz eləmədin, söktün, elədin, vaxtın getdi. Bura artıq kant axtarmaq, onu eləmək. Sən hətta bunlardan da belə nəsə düzəldə bilərdin, qəşəng bir şey. Sən yoxa belə elədin, bax belə bir şey elədin, ona görə alınmadı. Ümumi, bax belə bir şey. Gördüyünüz kimi tikə bilmədim. Əksinə, qıraqlarını tikdim, sadəcə olaraq bəzəyində bir az ləngidim, düzəldə bilmədim. Vaxt gözəldi, amma vaxtdan səmərəli istifadə etdi bizim qızımız. Bizim qızımız həm rəngi qəşəngdir bunun, belə bir şeydir də. Amma bir şey var ki, bu hissəsi ilə, Tahirə xanım, bu hissəsi niyə belə tam bərabər gəldi? Eyni götürmədi, ona görə. Hə, bu düzdür, səhvdir yoxsa? Məncə burada... Düzdür, dekorun yaxşı verdi, ancaq bel hissəni yerə biraz kəsəydik. Kəsəydik. Çalışdığım qədər nəsə eləyə bildim. Ümid varam ki, inən belə də bunu tətbiq eləyərim öz balalarım üçün. Tahirə xanım, çox sağ olun əzizim. Var olun canım siz. Çox sevirəm sizi. Belə, və salam, biz bu işimizi də yekunlaşdırdıq. Həftənin ilk gününü başladıq. Finaldayıq, finalda. Beş gəlinə baxın və görün ki, nələr baş verdi. Ürəklər final həyəcanı ilə döyülür. Olur, Gülşəni mən istələməliyəm. Cehiz uğrunda mübarizə gərginləşir. Bugün sənin işin yararsızdır. İşlər qədər iradlar da çoxalır. Duz verirsən, adam yiyə bilmir. Yatdır, duzunu kəm elirsən, yenə adam yiyə bilmir. Qələbəyə kim daha yaxındır? İçində özüm əsləb keçirəm. Bütün bunlar sabah saat 13:45-də beş gəlində. Günümüz xoş keçdi. Ona görə ki, sizinlə ünsiyyətdə oldum, əziz tamaşaçılar, qızlarla. Hətta, belə deyək də, qonşuya baş çəkdik, öz bişirdiyimizdən onları apardıq, onları sevindirdik, çiçək dərdilər verdilər mənə. Yəni, bütün günümüzü bax bu cür keçirdik. Nəyə demək istəyirəm? Bugün həftənin birinci günüdür, bilirsiniz? Və həmişə deyirlər ki, birinci gün ağırdır. Ay, niyə ağır oldu? Ay, ağır keçmədi bizim günümüz. Dedik, güldük, rəqs etdik, şənləndik. Yəni, bütün bunları biz insanlar özümüz təşkil edirik, özümüz qururuq, özümüz yaradırıq
və eyni anda da özümüz dağıdırıq. Dağıtmağa tələsməyin. Tələsməyin dağıtmağa. Qızlar yarışır. Artıq Gülşən də, Aygün də finaldadır. Bugünkü işləri də gördünüz. İndi deyəcək Smətan xan, bəs yaylıq. Biz belə qərara gəldik ki, yəni sabah artıq həftənin ikinci günü ki, işə başlayacaq. Bax, o anda günün, bugünkü günün yaylığı sabahki günün yaylığına calaq olacaq. Yəni, iki günün yaylığı bir günün içində veriləcək. Ona görə qızlarıma da demək istəyirəm, yəni Aygünlə Gülşən də işitsin və siz tamaşaçılar da bilin ki, bugün həftənin birinci günü görülən işlər və eyni zamanda həftənin ikinci günü sabaha görülən işlər sabah günün sonunda, yəni verilişimizin sonunda qurulacaq, yaylıqda bəlli olacaq. Bugünkü işə görə Elmira xanım kimi qiymətləndirəcək? Kimin peraşkisi xəmiri Elmira xanımın boğazını cızdı? Kimin peraşkisinin püresi şit çıxdı? Hamısını biləcəksiniz. Hava çox xoşdur, hələ ki bundan istifadə edin. Ürəyinizə necə xoşdur, elə də yaşayın. Həyatınızı o cür qurun. Çünki həyata bir dəfə gəlirik. İkinci həyat heç birimizə verilmir. Çiçəklərin, baxın, ləçəyini də beləcə çıxartdıq, hə? Bunu da qoyduq kənara. İkinci dəfə bu belə çiçəklənməyəcək ki, düzdür. Özünüzün qədrini bilin. Salamat qalın.